Sizin çıxışlarınızı izləyirəm və inhsarcılıqla bağlı istirəm danışım. Çox zaman bu məsələlərdə bəzi məmurları qınayırsınız ki, biznesdə məşğul olmaları Azərbaycanda inhsarcılığın aradan qaldırılmasına mane olur. Yenə varmı davam edirmi bu vəziyyət? Yox, inhsarcılıq heç vaxt götürülməyib ki, elə var xalə. E, əlbəttə e, var. Amma indi bizim e, biz onu tələb edirik, elə mənalı. Mən deyirəm ki, Azərbaycanda rəqabət mürəccəlləsi var. O qəbul olunmalıdır. Bu məcəllə təxminən 13-14 il bundan qabaq Milli Məclisdə müzakirə olundu. Biz Bən onu 2 oxunuşdan da keçirmişdik. Amma sonra müəyyən güvənlər, hanteke oyunu, sarçı güvənlər, vəzifədədlər və s. yüksək vəzifətlilər o qanunu qəbul etməyə qoymadı. Siz parlamentdə çalışırsınız. Parlament üzvlərinə məmurların təsir mexanizmi necə olur ki, o qanunu təsir maradır? mexanizmi elə deyil axı, qanun gəl çıxalsın, müzakirə edək biz onu müzakirə edirik. Bəli. Sağ olun, bəzi də qanunlar var ki, biz onun hazırlığı veririk. Sağ olun, mən də Əli Məhəmmədli reklam haqqında qanunu yazdım, onu Milli Məclisdə keçirdik, hökumətlə razılaşdıq və sair. Bəli. Yə, sonra bir qanun da yazdım, əlim Əli Məhəmmədli və Məclislə də bir yerdə Deməli təhsil kriterlərinə əlağdarlar qanunlayısa, amma cənab Prezident çox sağ olsun ki, bəli, bəli. fərman imzaladı və xüsusi fond yaratdı. Bu e, dövlət təhsil nazirli trdən yüksək səviyyədə həyatı keçirir. Ona görə də bu qanun, yəni iki oxunuşda keçmişdir, e, qəbul olmağa imkan yarandırır.